Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Efirdə DTV Aktualdır. Bugünkü efirimizin qonağı yazıcı, senarist, kulturoloq, prezident mükafatçısı, Zərdabi mükafatı laureatı Hafiz müəllim İmam Nəzərlidir. Hafiz müəllim, hoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Xoş gəlmişsiniz. Məmnuniyyətlə, çox sağ olun. Xoş gününüz olsun. Söhbətimizə başlayaq. Buyurun. Vətən müharibəsi bizə nəyi öyrətdi və biz nəyi əxs etdik? Mən sözümə İncildən bir ayə ilə, bir sitatla başlamaq istərdim. Deyir ki, Allahın iradəsi budur ki, yaxşılıq edib ağız adamların cahilliyini susturasınız. Biz yaxın tarixdə 30 ilində ermənilər cahillik edirdilər və başqa bir torpağa, onlara məxsus olmayan bir torpağa göz dikmişlər. Amma bundan əvvəl də tarix göstərir ki, zaman-zaman, hələ 1. Piotrun dövründən və sonraki bütün Rus çarlarının dövründə ermənilər hər zaman torpaq əldə etməkdən ötürü onlara yaranmışlar və təbii ki, müəyyən dövlətlərə də geosiyasi oyunlarda ermənilər çox, belə deyək, dırnaq arası layiqli şəkildə kara gəlmişlər. Və bütün bunlarla bərabər, elə bu faktlarla bərabər, görkəmli Kürcü İctimai Xadimi Yatçı İlyas Çaçavezyanın bir əsəri vardı, Erməni Alimləri və Daşların Fəryadı. Doğrudan da bütün əsər boyu göstərir ki, erməni alimləri, erməni ictimai xadimləri, erməni tarixçiləri heç bir abır gözləmədən, utanıb çəkinmədən, hətta Gürcü daşlarını belə görərkən, onun üstünü pozurlar və ermənicə nəsə qədim bir erməni abidəsi deyibən yazırlar. Yəni, bu artıq onların xislətindədir. Və şükürlər olsun ki, sentyabrın 27-dən başlayan vətən müharibəsində bizim Ali Başkomandarımız, böyük sərkərdəmiz və Respublikanın prezidenti İlham Əliyev məhz İncildə deyildiyi kimi o cahilləri sustura bildi. O cahilləri susturdu və başa saldı ki, Azərbaycan sadəcə olaraq hər zaman sülh istəyib. Amma bu sülh istəmək o demək deyil ki, biz sizdən çəkinirik. Yəni, Azərbaycan ordusu kifayət qədər güclüdür, maddi texniki təchizat baxımından güclüdür, professionaldır və Cəsur Ürək filmi vardı. Yəni, çox tamaşaçıların çoxu baxıb ona, Avropanın filmiydi və 25 il qabaq, 1995-ci ildə çəkilmişdi. Orada film idi, qəhrəmanların cəsur ürəyi sahib olduğunu göstərdi. Onlar film çəkdilər. Azərbaycan isə filmi natural formada təqdim elədi. Cəsur ürəklər. Bu cəsur ürəklərin hər biri Ali Başkomandanın o ürəyinin, alovlu vətən üçün döyünən ürəyinin hənirindən, odundan köz aldı. Və o cəsur ürəklər məhz erməni qoşunlarının canına viz-vizə saldı. Yəni, bu bizə bir daha göstərdi ki, bəli, Azərbaycan oğulları istənilən vaxt, istənilən düşmənin həmləsində tam gətirilmək nədir? Hətta istənilən düşməni yerində otuzdura bilirlər. Yəni, bütün bunlar göstərdi ki, bəli, Azərbaycan ordusu hər şeyə qadirdir. Azərbaycan hər şeyə qadirdir və biz bunu gələcək nəsillər üçün də biz bunu, belə deyək, tarix kitablarına yazmalıyıq. Əslində, yaxın tarixin ən böyük şərəf tarixi yazıldı. Bəli. 44 günlük şərəf tarixi kitabı yazıldı. Amma bu 44 gün içində 44 ilin təbii ki, həyəcanı var, 44 ilin bilgisi var, 44 ilin əndişələri var və 44 ilin dərd çıxartmalı təcrübə məktəbi var və bütün bunlar gələcək nəsillərə olduğu kimi çatdırılmalıdır. Yəni, keçmiş zamanlarda hər zaman səllamətçilər vardı, səllamə yazırlar və bu ində o səllamələr yazılmalıdır. Və bir neçə nöqtədən həm Azərbaycan ordusunun 21-ci əsrdə müasir müharibə aparmaq taktikasını ortaya qoydu Ali Başkomandan. Eyni zamanda ordunun döyüşən əskərlərinin cəsurluğunu göstərə bildi və fərqə baxın. Yəni, məsələn, Ermənistan ordusunda geri qaçanları qoymurdular, post qurulmuşdu. Azərbaycanda isə könüllərin axışırdı cəhbi, onlar üçün post qoymuşdu. Ehtiyac yoxdur və dəfələrlə Ali Başkomandan bəyan eləmiş ki, bizdə əlavə səfərbərlik eləməyə,
bütün halde seferberliğe eləməyə ehtiyac yoxdur. Çünkü kifayet kadar ordumuz var, kifayet kadar müasir texnikamız var ve esas yine deyirəm, esas odur ki, cesur ürəklərimiz var. Ve ben bu müharibədə görmedim elə bir adam ki, elə bir şehid anası, şehid atası, şehid kardeşi, şehid bacısı veya şehidin hayat yoldaşı o ağlasın, sıtkasın. O sadece olarak ağlayır, hə, başa düşürüm, ama gururla, böyle bir fəxarət hissiyle düşüb şehidini apardı dəfn eləməyə. Benim tanıdığım, belə deyim, uzak qohum çatan Murad adlı bir şehidin yoldaşı hamıya elan elədi ki, yəni heç kim ağlamasın və çox patriot bir şəkildə o dəfn mərasimi keçirsin Sumqayıtda. Yəni bütün bunlar əlbəttə bizə əks elədiyimiz şeylərdir, öyrəndiyimiz şeylərdir. Və vətən müharibəsi bizə həm mənəvi, həm fiziki gücün nə olduğunu və mənəviyyatla fiziki güc birləşəndə nəyə qadır olduğunu göstərdi. Eyni zamanda Ali Başkomandanla, dövlət başçısından xalqın monolit birliyini göstərdi. Sarsılmaz birliyini göstərdi və 44 gün ərzində həm müharibə apardı Ali Başkomandan, eyni zamanda müasir belə deyə, politoloji terminlə desək, o müharibənin moderatoru oldu. Yəni onu həm də xalqa bəyan elədi. O xalqa yaxınlıqdan, xalqa sevgisindən irəli gəldi və hər gün, hər gün insanlar efiri gözləyirlər ki, Cənab Ali Başkomandanın münasibətini bilsinlər və yeni bir müjdəsini öyrənib eşitsinlər. Bütün bunlar yerdirəm. Məncə illərlə vətən müharibəsindən danışmaq lazım gələcək, illərlə kitablar yazılacaq, filmlər çəkiləcək və xüsusi qəhrəmanlıq göstərən ayrı-ayrı adamlar var, şəhidlər. Yəni, bütün şəhidlər əzizdir bizim üçün. Bütün şəhidlərimiz vətən uğruna getdi, amma xüsusi qəhrəmanlıq göstərən şəhidlərimiz var ki, yəni bunu artıq Azərbaycan ictimaiyyəti bunun haqqında bilir. Onların döyüş yolu öyrənilməlidir. Bir, eyni zamanda müharibənin taktik manevr qabiliyyəti necə olur? O taktika öyrənməlidir, xüsusi bir formada öyrənməlidir. Aydındır. Biz müharibə etdik, müharibədə nəinki silahlar döyüşdü, eyni zamanda informasiya sahəsində də müharibə oldu və biz bu sahədə də qələbə çaldıq, elə deyilmi? Təbii ki, çünki bilirsiniz necədir, müharibə öz yerində, amma nəzərə alsaq ki, müasir dövrdür, çağdaş zəmanədir və həm də açıq deyək, bir para dövlətlərin belə bizə qarşı ikili standart münasibət sərgiləməsi də faktı ortadadır və buna görə də Ali Başkomandanın üzərinə daha böyük ağır yük düşürdü və bayaq dediyim kimi o müharibənin həm də moderator oldu və eyni zamanda bütün o siyasi qasırğalar yaradan, ikili standartlar yaradanların əllərinə su içmiş o bədxaş jurnalistlər gəldi xaricdən, qərəzi suallar verdilər. Və burada məhz bu informasiya müharibəsində də Ali Başkomandan bir daha göstərdi ki, o dünya səviyyəli diplomatdır və beynəlxalq mühiti bilir. Dünya ölkələrinin hər biri haqqında məlumatı var və onun həmin jurnalistlərə verdiyi cavablar haradasa Azərbaycan xalq məsəlinin öz gözündə tiri gör də, sonra gəl bizdə nə isə axtararsan, misalının bir təntənəsi idi. Yəni, bunun üçün də təbii ki, prezidentin bilgisi, siyasi bilgisi, dünya hadisələrini izləməsi, beynəlxalq münasibətdə baş verən bütün hadisələrdən məlumatlı olması onun bu informasiya müharibəsində böyük qələbəsini, sadəcə qələbə, böyük qələbəsini təmin etdi. Və mən sizə bir şey deyim, yəni, mən elə bir adam görmədim, kiçikdən böyüyə kimi hər kəs, hər kəsin ürəyindən tikan çıxardırdı. Bəli. Prezidentin cavabları. Çünki yenə deyirəm, çox qərəzi suallar vardır. Qürurla izləyirdik. Və bəzi dövlətlərin münasibəti. İndi biz neyniyə ki, Fransa kimi, təsəvvür edin ki, dünyaya çox nadir bir sənət bəxş eləmiş, kino sənəti bəxş eləmiş və dünyanın az qala mədəniyyət paytaxtı olan Fransa kimi bir ölkə, varlıqları haradan gəldikləri məlum olmayan yalan körpüsündən asılmış ermənilərə bu qədər belə sıcaq münasibət göstərir, bu bizim günahımız deyil. Amma bütün bunları erməni qışqırığı var ki, erməni dillə ki, yalanın dili qışqırıq, doğrun dili qışqırıqdır. Amma bu dəfə belə olmadı. Doğru artıq hayqırdı. Doğru nərə çəkdi. Mən doğruyam, mən haqqam, mən ədalətəm. Və
Ali Başkomandanın məhz bu yöndə apardığı siyaset, informasiya müharibəsində apardığı siyaset çok büyük uğur deməkdir. Bütün jurnalistlərə, bütün jurnalistlərə hər birinə o masterclass keçdi. Bəli, və mən düşünürəm ki, onun prezidentin müxtəlif televiziyalardan olan və müxtəlif az da olsa hardasa bir qıcıqlandırıcı suallar ki vardı. Deyək ki, çaşdırıcı suallar, onları çox gözəl cavab verməsi və onların məhz ölkələrdəki vəziyyəti təhlil edibəndə onları yerində otuzdurması, masterclass keçməsi əslində bu böyük bir halıdır və düşünürəm ki, deyək ki, profil yönümlü, yəni peşə yönümlü, məsələn, siyasi analitika, universitetlərin siyasi analitika kafedralarında və yaxud jurnalistikada dərslərdə bu xüsusi bir hal kimi keçirilməlidir və onun hər bir müsahibəsi əslində təhlil olmalıdır və hər bir gənc jurnalist də öyrənməlidir bu nədir, necə olur və eyni zamanda siyasi analitiklər bilməlidir ki, insan bu zamanda həm diplomatik tolerantlığı qorumalısan, eyni zamanda sənin ölkənin mənafiyinə toxunan hər hansı bir qərəzi bir suala cavab verməlisən və kəskin cavab verməlisən. Amma bunların vəhdətini qurmaq və anında bu canlı yayımıdır. Yəni, əvvəldən çəkilmiş bir belliş deyildi və anında həm də üstə gəl sənin doğma olmayan dilində, yəni ingilis dilində, rus dilində və yeri gəlmişən Anadolu əsasində Türkiyənin o qardaşlarımıza çox gözəl onlarla müsahibə verdi və onlarla Anadolu ləhcəsini çox gözəl danışırdı prezidentimiz. Yəni, bütün bunlar bir daha göstərdi ki, bəli, biz informasiya müharibəsində Cənab Ali Başkomandanın sayəsində onun yetərli politoloji bilgiləri, dəmir məntiqi və həqiqət carçı olduğu sayəsində məhz bu müharibədə biz utduq yerədə. Hafiz müəllim, dünya mətbuatının diqqətini çəkdi. Cənab Prezidentin diplomatik cavabları, evet, hazırlıqlı olması, dünya mətbuatı məhz onun verdiyi müsahibələrdən danışdı, çıxışlardan danışdı. Evet. Dost çətin gündə tanınır. Bu 44 günlük müharibədə biz öz dostlarımızı da tanıdıq. Türkiyə, Pakistan, İsrail, eyni zamanda Ukrayna və s. bir çox ölkələr oldu ki, bu çətin gündə bizimlə bir oldular. Nəinki dövlət rəhbərləri, eləcə də həmin ölkənin sıravi vətəndaşları öz sevgilərini bizə bildirirdilər, mənəvi dəstək olurdular. Bu da təbii ki, qürurlandırıcı bir hal idi. Təbii ki, sağ olsun, yəni Türkiyə dövləti, Pakistan dövləti, İsrail dövləti, Ukrayna, bütün bunlar dövlət başçısı, dövlət səviyyəsində öz yerində, amma sıravi vətəndaşlar belə, sosial şəbəkələrdə belə münasibətlərini bildirdilər bəli, və bəli, mənəvi dəstək. Bəzən bilirsiniz, öz ölkələrində yayımlanan televiziya verilişlərində belə münasibətlərini bildirdilər. Bəli, radioda öz fikirlərini söyləyirdilər. Bu qürurlandırırdı əlbəttə, bizi. Bilirsiniz, belə bir misal var Azərbaycanda. Deyir, vur demək, vurmaq kimi bir şeydir, vurmaqdan yaxşıdır. Yəni, mənəvi dəstək, hər şey maddi dəstəkdən, hər şey gəlib cəbhədə kömək eləməkdən təkcə asılı deyil. Mənəvi dəstəyin özü artıq bir çağırışıdır və digər tərəfdən həm də bir fakt da var ortada ki, yəni bunlar sağ olsunlar, elədilər, amma Azərbaycanın həm də onlar təkcə Azərbaycana dəstək olmalı, onlar Allahın buyurduğu haqq işinə dəstək olurlar. Çünki Ali Başkomandan sübut elədi, Azərbaycan ordusu sübut elədi və müharibə göstərdi ki, bəli, biz haqq işi uğrunda bir barizə aparıq və sağ olsunlar ki, onlar haqq işinin nə olduğunu bilirlər və bu haqq işinə dəstək verdilər. Bəli. Müharibə bir daha göstərdi ki, təbliğat önəmli bir faktordur. Biz, siz necə düşünürsünüz, biz nəyi və necə təbliğ etməliyik? Bilirsiniz, Türkiyə Prezidenti Cənab Tayyip Erdoğanla Azərbaycan Prezidenti Cənab İlham Əliyev arasında bilirsiniz, bu yaxınlarda görüş oldu, Bakıya gəldi və o zəfər gününə paradı qeyd elədi. Və orada müqavilələr də imzalandı bir çox sahələrdə. O cümlədən ortaq media işləm qrupu haqqında da bir müqavilə imzalandı. Yəni, eləyirlər. Bəzi televiziyalar artıq başlayıblar bu prosesə, birgə eləyirlər. Amma vaxtıykən İctimai TV ilə Türkiyə televiziyasının bir Avaz TV-nin bir ortaq layihəsi vardı. 3 saat, 4 saat canlı yayma olurdu, bağlantı olurdu. Mən düşünürəm ki, təkcə sadəcə olaraq hər hansı bir ictimai siyasi verilişin
deyək ki, bizdə gedərkən oradan canlı qoşulması, video ilə qoşulması bu təkcə bundan ibarət olmamalıdır. Baxın, bizim ortaq nə qədər hadisələrimiz, faktlarımız var. Yəni, Türkiyə tarixi, Osmanlı tarixindən bəri və Azərbaycan tarixi. Və ortada nələr var? Məsələn, deyək ki, Sovet hakimiyyəti qurulmamış, hələ inqablar artıq Moskvada başlamışdı və Birinci Dünya müharibəsində Türkiyəyə qarşı, ümumiyyətlə, bütün Rus-Türkiyə müharibələrdə həmişə ermənilər arxa cəbhədə olublar və arxa cəbhədə xəyanət yolu tutublar. Bu, artıq onların xislətidir. Sonra, deməli, Sarıqamışda, Vanda, Ərzurumda, Trabzonda, Ərzincanda ermənilər üsyanlar törədiblər. Və onlar əvvəl üsyan törədirlər, aranı qarışdırlar, sonra başlayırlar hücuma. Və üstəlik, Türkiyənin digər dövlətlərlə müharibə başı qarışmış deyinə, bunlar arxaya çəkilərək, deməli, ruslar ki, qayıtdılar geri, artıq Rusiyada inqilab başlamışdı və bunlar tək qaldılar. Və artıq Türk ordusu ilə ordusunun hücumuna davam gətirə bilirlər. Bunlar qayıtdılar geri və oradan silahlı banditlər, quldurlar gəldilər Bakıya və 1918-ci il Mart qırğını törətdilər, Quba qırğını törətdilər, Şamaxıda nələr elədilər, Göyçayda, Müsüsü kəndidə, Ucarda bunlar tarix faktlardır. Çox ağlasılmaz vəhşilər törətdilər. Amma eyni vaxtda 2020-ci ildə Vətən müharibəsində də Azərbaycan ordusunun qabağında tab gətirməyən ermənilər gəlib xaincəsinə Gəncəyə saldırdılar, qazan olmuş raket atdılar, Bərdədə uşaqları öldürdülər. Yəni bu bir xislət anatomiyasının trayektoriyasında erməni xisləti içində bu. Və eyni zamanda terror təşkilatları Bakıda yarananda, Bakıda fəaliyyət göstərəndə, Tiflisdə yarab gəlib Bakıda fəaliyyət göstərəndə ki, onların qırmızı yüzlük, sonra yaşıl yüzlük dəyişdirilər, Tatəvi Samirovun başçılığı ilə soyğunçuluq, adam öldürmək, qətillər, pul toplama və s. bunlar vardı. Artıq təsəvvür ki, Stolypin hökuməti, Daxili İşlər Naziri və Rusiya Nazirliyyə Şurası sədri çağırılıqda qərar verdi ki, bunlarda axtarış aparılsın. Yəni, erməni terroru o həddə gəlmiş ki, artıq Rusiya çağırılığını narahat edirdi. Və bunlar yenə oradan qayıtdılar, deməli, getdilər Osmanlı hökumətinə. Osmanlı hökumətinə gedən kimi öz qarşılarına məqsəd qoydular, siyasi plan qoydular və özlərini biraz yumşaq aparıb Osmanlı hökumətində kabinalarda, hökumət kabinasında mühüm postlar tutmağa. Yəni, qarşılıqlı olub bunlar. Bütün bunları biz düşünürəm ki, qarşılıqlı şəkildə sənədli filmlər çəkilməlidir, mütləq şəkildə. Və bədii məqamlarla, eyni zamanda bədii filmlər çəkilməlidir, niyə də çəkilməsin? Yəni, niyə bugün maddi imkanı olan bir televiziyanın Türkiyədə başqa bir televiziyanın müştərə bir işi olmasın silsilə? Və yaxud mən düşünürəm ki, mən artıq müraciət eləmişəm bu barədə, 44 günlük film gündəlik çəkilməlidir. Yenə deyirəm, 44 günə sığmayacaq, 44 seriyə çıxan da öyle. Amma hər halda ilkin olaraq 44 gün film gündəlik. Yəni, 44 seriyə, hər seriyə bir günün ümumi abzoruna, icmalına olsun və təbii ki, prezidentin narazılığı, çıxışı, prezidentin müjdəsi bundan başlayıb, bundan qutarsın. Bunu, və yaxud həmin müharibə ilə bağlı bir neçə səhvkidə bədii filmlər çəkmək olar. Məsələn, Türklər Gəncə dağıntısında bir, deyək ki, pişiyi taxmışlar, yəs pişiyi filan. Yəni, yanaşmadır da, xəbər müxbiriydi, amma bu da onların yanaşmasıdır. Müxtəlif bir insan taliyyələri var burada. O qədər maraqlı taliyyələr var. Yəni, hətta filmin birində sırf bir insan taliyyə ola bilər, müharibəyə az yer versin. Amma ümumiyyətlə, müharibə qadrları və peşəkar şəkildə, lazımsa xaricdə, elə qardaş Türkiyədən peşəkar qrupa dəvət eləmək olar, birgə müştəri iş kimi. Məncə bu vacib bir şeydir və kitablar olmalıdır mütləq şəkildə. Kitablardan söz düşmüşkən, ədəbiyyatda vətən müharibəsi necə öz əksini tapmalıdır? Bilirsiniz, bu barədə bir televiziyaların birində bir müzakirə getdi. Bizim hörmətli yazıçılarımız Aqil Abbas, Seyran Saxavət danışdılar. Bir mənalı şəkildə, yəni roman, povest yazmaq tezdir. Çünki nəsr elədir ki, biraz soyuq başından sonradan hadisələrə anlayacaq. Amma şeir yazmaq, marşlar yazılmalıdır. Və düşünürəm ki, bugün zəfər paradı oldu bizdə, böyük paradı oldu. Bu, yenə deyirəm, bu mümkünsüzün mümkün olası
qələbənin sevincidir, bu mürür məqamıdır, yəni söz belə acıqar onun qarşısında. Bunun üçün amma bizim düşünürəm ki, zəfər marşı yazılmalıdır vətən müharibəsindən bağlı. Məsələn, İctimai TV-nin redaktoru dostumuz İlham Tumaz, gözəl qələm adamı müharibədə iştirak elədi. Və yaxud Sumqayıt ədəbi mühitdə yox təkcə, həm də Azərbaycan ədəbi mühitdə çox tanınmış olan gənc yazıçı Emir Piri, pedagogdur həm də, könüllü şəkildə zabit kimi cəbhəyə getdi. Artıq o şeirini yazdı, belə deyək. O çox gözəl şairdir, gənc şairdir, biraz avantqard düşüncəli şairdir. Mən yəni ki, o gedib 44 gün döyüşməklə özünün bütün şeirlərindən üstün olan vətən şeirini yazdı. Bəli. Hafiz müəllim, siz Azərbaycan Yazıçılar Birliyinin Sumqayıt bölməsinin rəhbəri Gülnarə xanım Cəmaləddinlə birgə Sumqayıtla Türkiyənin bir neçə şəhərləri arasında ədəbi-mədəni əlaqələrin qurulmasına belə deyək, səbəbkar olmuşuz. İndi bu yolda vəziyyət necədir? Bilirsiniz, bütün bu proseslər Azərbaycan Yazıçılar Birliyinin Sumqayıt bölməsi sədri Gülnarə Cəmaləddinin və bizim dostumuz Türkiyədə çox önəmli, bir, dəyərli bir insan, çox gözəl bir insan. Hətta çətin situasiyalarda belə haqsızlıq görəndə belə təmkinini itirməyən dostumuz Fethi Akın başladı. Və Sabir Sarvanın, mərhum Sabir Sarvanın Qarabağ uşaq şeirini bizdən aldılar. İş adamı Öndər Öktayın dəstəyi ilə Ayzer Böyükər ona bir mahnı bəstələdi və klip çəkildi. O, sizin kanalda da nümayiş etdirildi. Dəfələrlə nümayiş olundu. Və bundan sonra başladı proses. Yəni, Mersin Şairlər Dərnəyi var. O dərnəyin başqanı Mustafa Doğan və yönəticisi bizim dostumuz Çinan Arkanla iki könül bir olsa layihəsi həyata keçdi. MCBC kanalı var. Damla Damla şiir proqramı var orada. Aparıcısı şair həm də bəstəkar Gözəl xanım Müberra göndərdi. Sonra Kayseri Yazarlar Birliyi ilə Yusif Doğdu başqanıdır. Onunla şeir rüzgarları və ya ver sözə eyha ki qarşılıqlı onlardan şeir oxudular, biz də şeir oxuduq. Və Ersin Baran bəstəkar Gülnarə Cəmaləddinin payız şeirində mahnı bəstələdi. Maraqlı bir mahnı alınmışdı. Və indi son vaxtlar isə Eza Maku, Ana Mürsel, Cıngıl dərgiləri var. Orada bizim Sumqayıt şairləri, yazıçılar, hekayələr, şeirlər çap olunubdu. Mən bir məqama da toxunmaq istərdim ki, qürur verici haldır ki, Türkiyədən, Türkiyə televiziyaları dünya televiziyası ilə də əlaqə saxladı və öz təşəkkürlərini bildirdilər və təklif elədilər ki, biz birgə çalışa bilərik. Təbii bu bizi çox sevindirir. Əlbəttə, çünki gözəl. Türkiyədə dünya televiziyasını çox izləyirlər. Bəli. İzləyicilərimiz çoxdur. Bir, bax, bu yaxınlarda bir şey, yenə Fethi Akın, ürəyi Azərbaycan eşqi ilə döyünən Azərbaycan sevdası Fethi Akın, deməli, Azərbaycan Yazıçılar Birliyi və Sumqayıt Dövləti Rəsim Qaleriyasından birgə məşhur Fərhad Livanəli var. Livanəlilər ümumiyyətlə orada çox məşhur bir nəsildir, çox dünya şöhrətli bəstəkar, ifaçıdır. Onunla bugün aynı südür, Azərbaycan mahnısını oxumuşdu və o mahnı üstündə Azərbaycan və Türkiyə rəssamlarının müvafiq rəsimlərini qoymuşlar. Maraqlı bir şeydir. Sonra Giresun TV var orada, internet televiziyası. Aparıcısı Heci xanım Qarabağla bağlı kifayət qədər şeylər verir, həmişə yazır. Əjdəroğlu, Azərbaycanlı görkəmli şairimiz Əjdəroğlu, Azərbaycan şeirinə Ayzer Böyükər yeni mahnı bəstələmişdi. Və bu yaxında yenə Fethi Akının təşəbbüsü ilə Türkiyə-Azərbaycan sənətçilər platformu yaradıb. Və mən də o platformun üzvüyəm, nəzərə çatdırım ki, çox böyük işlər görünür, çox nəhəng işlər görünür və inşallah gələcəkdə illahdakı bu Azərbaycan-Türkiyə dövlət başçılarının müqaviləsindən sonra, son olan qardaşlıq dəstəyindən sonra bu işlər daha güclənəcək və mən rejissor Ənvər Mansurovla birgə yenə Fethi Akının köməyi ilə, dəstəyi ilə biz danışmışıq. Artıq orada yəni film birgə film, müştərək film, müstəqil şəkildə müstəqil film. Və bir də yazıçımız, dostumuz Abdullah Ayata var, Kayseri'də yaşayır. Çox maraqlı bir yazıçı, çox maraqlı yazıçıdır. Real faktlar əsasında bədi kitablar yazır, romanlar yazır. Deməli, Son Erməni, Mühbir Mehmet və Keşke O Deli Ben Olsaydım kitablarını göndərib bizə. Onu biz Gülnarə xanım Azərbaycan türkçəsinə çevirir. Və mən onun, deməli, Mühbir Mehmet romanı üzrə
ekranlaşdıram, kinosinari artıq başlamışam. Bunlar hamısı onu göstərir ki, Türkiyə-Azərbaycan birliyi var və hər zaman da onlar bir olacaqlar. İnanın ki, mən deməli, müharibə prosesində hər gün onlar zəng edirlər, o dostlar, hər gün maraqlanırdılar, bütün... İnanın, məsələn, mənim filmlərim vardı ermənilərlə bağlı, erməni həqiqət düsturu, erməni terroru. Həmin o Abdullah Ayətovunu bütün Avropaya yaymışdı, məşhur eləmişdi o filmi ki, yəni baxın, həqiqət budur və qoy həqiqəti görsünlər. Əlbəttə, bütün bunlar Hafiz bəy, mən deyərdim ki, Azərbaycanın Türkiyə ilə bir olması bir çox ölkələri də narahat edir. Təbii yəni, şey. Əlbəttə, biz bir olub daha güclü oluruq. Həmişə də haqq, ədalet gücün tərəfində olur. Sözü gücə verirlər, belə deyək. Və bizim güclü olmağımız bir çox ölkələri də narahat edir. Əlbəttə. İstərdim erməni xislətindən də danışaq. Erməni xislətini bəyan edən, bayaq söylədiniz, bir çox filmlər çəkilməlidir. Eyni zamanda erməni xislətini bəyan edən araşdırmalar da aparılmalıdır. Bu da aktual bir mövzudur. Yəni, erməni xisləti elə bir xislətdir ki, o barədə danışdıqca adam danışır. Çünki bunların nə istəyi bitir, nə sözü bitir və hər zaman onlar söyləyirlər ki, bu da mənimdir, torpaq da mənimdir, əşya da mənimdir, tarix da mənimdir, hər şeyim mənim deyir. Yəni, bunların xisləti budur. Biz məncə, araşdırmalar aparılmalıdır və var, kifayət qədər araşdırmalı var, sağ olsun bizim patriot tarixçilər, tarix xanımları. Bəli, bəli. Onlar gedirlər, dünya arxivlərində otururlar, işləyirlər, araşdırırlar faktları. Bu araşdırmalar da aparıldıqdan sonra bunlar təqdim olmalıdır. Təqdim olmalıdır. Cəmiyyətə təqdim olmalıdır, dünya ölkələrinə təqdim olunmalıdır. Yəni, dünyada bilməyənlər də bilməlidir ki, bir neçə dildə, erməni bir neçə dildə, kimdir? Bəli, bir neçə dildə, xüsusən mən nəyin tərəfdarıyam? Baxın, daha çox, məsələn, biz yox, Rus ictimai xadimi, Rus politologu, İngiliz tarixçi, Alman tarixçi, bunların ermənilər haqqında düşüncələri daha çox qabardılmalıdır və bunlar bəlkə də ayrıca bir kitab halında çap olmalı. Məsələn, Rusiyanın o vaxt... Təbii, mən sizin bu fikrinizlə razıyam. Əgər biz söyləsək, söyləyələr ki, bəli, düşmən ölkədə ona görə. Bunu üçüncü bir tərəf, dördüncü bir tərəf söyləməlidir. Daha yaxşıdır və bu da var. Bir var, biz gedib yalandan faktor, bir də dünya arxivlərində var. Məsələn, Rusiya Nazirlər Şurasının məmurlarından biri, çox görkəmli ictimai xadim, yaxındı, 1908-ci il 5 dekabrda məruzə edəmiş çara. Və məruzəsində narahatçılığını bildirirdi ki, faktlarla ki, 1891-ci ildə ermənilər Borçalıda 290 deməli, o vaxt ölçü vahid idi, torpaq verildi və ermənilərə nədənsə çar 1 manat, 1 rubl 20 köpəyə verdi. Amma biz ruslara, deyir, onu 8-10 rubla verirlər. Nə məsələdir? Niyə bu qədər ermənilər şişirdirsiniz və onları belə qabardırsınız? Və yaxud 1907-ci ildə elə Borçalıda Cəlaloğluların torpağına göz dişdi ermənilər və bizim də iddiası ilə məhkəmə müraciət etdirlər. Çox maraqlıdır, hərbi hakimiyyət onları, erməniləri haqlı çıxartdı və bunu da mən yox, biz yox, bunu da məhz həmin o yaxındı, deyir, göstərir. Sonra başqa bir faktı göstərir ki, 800 erməni deyir, 11 rus ailəsini özləri üçün təhlükə sayırlar. 11 rus ailəsi qalır, onları da çıxartmaq istəyirlər. Sonra tarix göstərir ki, həqiqətən belə Dağlıq Qarabağda onlar, ümumiyyətlə, tolerantlıq deyilən bir şey olmayıb, onlar da monoetnik qrup olublar onlar. Və həmin dövrdə çarlardan suistifadə edib Xəzər, ümumiyyətlə, Cənubi Qafqaza yerləşəndən sonra yenə də həmin yaxınlıq təsdiq edir ki, ermənilər artıq Xəzər dənizinin balıq sənayesini ələ keçirirlər. Və Bakı kətlərində, rayonlarında əksər ticarət, dükanlar ermənilərə məxsusdur. Və yaxud eyni şey 1888-ci 16 martda Tiflis Quberniyanın jandarm idarəsi rəisi Rusiya Daxili İşlər Polis Departamentindən bəyan edirdi ki, ermənilər başqalarının mülkünü ələ keçirməkdə mahir ustadırlar. Və yaxud terrorlar törədiblər bunlar 20-ci ildə bizim görkəmli xadimlərə qarşı. Mən sözümü istərdim ki, bir ulu öndərimizdən bir sitatla bitirib. Buyurun. 11 sentyabr, Amerikadakı 11 sentyabr hadisələrdən sonra BMT Baş Məclisinin 6-cı komitəsinin icrasında ulu öndər Heydərov çıxış edib demişdi ki, 11 sentyabr terroru göstərdi ki, artıq terrorizm təkcə dövlətlərin milli təhlükəsi deyil, bütün bəşəriyyət üçün təhlükədir. Və bu günləri, bəli, ulu öndərin sözünə, fikrinə istinadən demək istəyirəm ki, ermənizm
erməni terrorizmi və ümumiyyətlə erməni xissəti bunu nəhayət bütün dünya dərk eləməli ki, dünya üçün təhlükədir, vəbadır, xəstəlikdir və qoy haqqı düşünsünlər, haqqın tərəfində olsunlar, ən aşağısı vicdanla, obyektiv araşdırsınlar. Haqqa da səs versinlər. Bəli. Təşəkkür edirəm, Hafiz müəllim, minnətdaram ki, bugünkü efirimizdə iştirak etdiniz. Minnətdaram sizə, çox sağ olun. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı, yazıcı, senarist, kulturoloq, prezident mükafatçısı, Zərdabi mükafatı laureatı Hafiz müəllim İmam Nəzərli idi. Minnətdaram sizə. Bizə ayrılan efir vaxtımız sona çatdı, hörmətli televiziya tamaşaçıları. DTV Aktuala baxdınız. Sağ olun.